Telekanallarda yayımlanan verilişlərlə bağlı inzibati qaydada cinayət işinin açılması mümkündür. Ailə, qadın və uşaq problemləri üzrə Dövlət Komissiyasının İctimaiyyət Əlaqələr və İnformasiya Şöbəsinin rəhbəri Elgün Səfərov aynaya uşaq hüquqlarının qorunmasına söykənən qanun tənzimləməsindən danışarkən deyib. Onun sözlərinə görə, həmin qanun mexanizmi hazırlanıb, qanunda normalar qeyd olunsa da tənzimləmələr yox idi. Nazirlər Kabinetinin qərarı və təsdiqini gözləyirdik. Bir neçə qurumla yanaşı, biz də öz sənədlərimizi təqdim etmişik, deyə Səfərov bildirib. Fevral ayından təlimlərə start verilib, rəsmi təlimatlar əldə edildikdən sonra konkret işlər başlanacaq. Onun sözlərinə görə qanuna əsasən bəzi telekanallarda yayımlanan verilişlərə tələblər qoya bilər, hətta onların bir dəfəlik yığışdırılması məsələsi də gündəmə gətirilə bilər. Elgün Səfərov Tovuzda baş verən Nərmin Quliyeva cinayətinə də toxunub. O deyib ki, itmiş uşağın meydinin dəhşətli formada ortaya çıxmasında məlum verilişin rolu böyükdür. Bu veriliş əməliyyat axtarış prosesinə mane olub, məhz o verilişdən sonra meydin tapılması hər kəsdə təəssüf doğurub. Hətta burada inzibati qaydada cinayət işinin açılması da mümkündür. Elgün Səfər vurğulayıb ki, tezliklə uşaq hüquqlarını pozan, zorakılıqla bağlı olan televerişlərin hər hansı informasiya xarakterli məhsullarla bağlı prosesə başlanılacaq. Səbəbkarların məsuliyyətə cəlb olunması üçün ciddi tədbirlər görüləcək. Xatırladaq ki, Xəzər televiziyasında efirə gedən Səni Axtarıram verilişində Nərmin Quliyeva ilə bağlı bir sıra süjetlər yayımlanmışdı. Həmin verilişlərdən birində İtkin qızın anası heç olmasa övladımın ölüsünü verin müraciətini etmişdi. Bu müraciətdən sonra 10 yaşlı qızın yandırılmış meydi evlərinin qarşısında tapılmışdı.